Rasulullah sallallahu aleyhi ve sellem bir gün sahabelerin hündür sesle dua ettiğini görür. Ya Rabbi diyerek, bağırarak dua ettiklerini görür. Peygamber sallallahu aleyhi ve sellem əsəbləşir ve yanına gelir, deyir ki, sen eşitmeyen, kar olan ve uzakta olan birisini çağırmırsan, seni eşiden ve sana en yakın olanı çağırırsan, en azından kardeşler bu qəbirlərə övliyə deyerek, qəbirlərə ve gidip pirlərə ibadet eden insanlar bilsin ki, o qəbirdə yatan insanla onun arasında en azından mesafe var. Allah çok yakın olan. Yakın olanı, qadir olanı, görəni ve eşidəni koyup da uzakta olana getmesinler. Getseler belə fayda verməyəsidir. Ağlar çaşıb möhtərəm qardaşlar. Fitrətlər pozulub insanlarda. Bu çox önəmli məsələdir. Bu çox önəmli məsələdir. Rasulullah sallallahu aleyhi ve sellem'e bir adam gəlib söydükdə təhəmmül eləyə bilirdi. Bir adam gəlib Peyğəmbər sallallahu aleyhi ve sellem vurduqda təhəmmül eləyə bilirdi. Uhud dağında Muhammed sallallahu aleyhi ve sellemin iki ön dişini salırlar. Ağzı burnu Peygamber sallallahu aleyhi ve sellem qanla dolur. Üzünü yaralayırlar, ox batır. Resulullah sallallahu aleyhi ve sellem dağdan yıxılır. Bütün beli sıyrılır. Uhud döyüşündən qaydandan sonra deyir ki, ey Allah'ım, mənim qovumumu hidayet olanlar bilmirlər. Öz zatına olan her şey bağışlayabilirdi. Ama din tapdalandığı zaman, küfür olunduğu zaman, şirk olunduğu zaman Peygamber sallallahu aleyhi ve sellem bu sifatinde bildirilirdi. Kızarardı Peygamber sallallahu aleyhi ve sellem sifati. Əsəbləşərdi. Ayşe radiyallahu anh deyir, Peygamber sallallahu aleyhi ve sellem sağa giderdi, sola giderdi ve köksünü çekerdi. Allah'a inanan bir Müslüman Allah'ın zatı, şanı, şöhret onun kalbinde her şeyden aziz olmalıdır. İhlasla.com saytı tarafından təqdim olundu.